Salam dəyərli izləyicilər, bu günləri içiliyi hazırlayıram. Deməli, şirin qoğal hazırlamaq üçün şirin içiliyi hazırlayıram. Bunun üçün 1 stəkan ərinmiş dağ olmuş yağ, 2 stəkan şəkər tozu. Burada şəkər tozunun 2 stəkan istifadə eləmişəm, lakin çəkilişdə biri düşüb, üzrlə hesab eləyin. Deməli, yağla şəkər tozunu yaxşı-yaxşı qarışdırıram. Diqqət eləmək lazımdır ki, şəkər tozu çox iri-gilə olmasın. Yəni xırda şəkər tozu, xırda toz kimi şəkər tozu olsa daha yaxşı. Üzərinə 1 çay qaşığı üyüdülmüş keşniş toxumu, 1 çay qaşığı üyüdülmüş hil, 1 çay qaşığı da üyüdülmüş rəzyana, yarım çay qaşığı sarı kök əlavə edib bunları da qarışdırıram. Təbii ki, bu ədviyyatların hansınısa sevmirsinizsə ətrini istifadə etməyə bilərsiniz. Mən əksinə bu ədviyyatları çəkilişdə 1 çay qaşığı normalda reseptdədir. Mən daha artıq eləyirəm bu ədviyyatları, yəni bu içiliyə. Çox gözəl ətri gəlir. Keşniş toxumu ilə hilin qarışığı, rəzyananın qarışığı çox gözəl həqiqətən ətri gəlir. Sarı kökü də yarım çay qaşığı bəsdir. Çox artıq sarı kök istifadə eləməyin, rəngi tünd olmasın. Yəni belə qarışanda rəngi açıq görünə bilər, amma qoğalda bişəndə rəngi tündləşir. Ona görə yarım çay qaşığı sarı kök bəs eləyir. Əziz xanımlar, 4 stəkan yarım burada un istifadə elədim. Unu da hissə-hissə əlavə elədim, yoxlaya-yoxlaya. Və ovucumun içində bu formada umaz kimi hazırlayıram. Hazır olması da, deməli, əlimizin içində umazı sıxırıq. Əgər bu formada sıxırıq, əlimizi vuran kimi dağılırsa, demək ki, hazır oldu. Gözəl ətri gəlir, dəyərli xanımlar. Əgər bu qaydada hazırlamamısınızsa, şirin qoğalın içliyini bu cür hazırlayın. Deməli, qoğal bişdikcə bu gözəl ətri yayılır bunun. İnşallah ki, siz də bu qaydada hazırlayın, çox bəyənəcəksiniz. Hələlik.